Azərbaycanda bir çox sahələrdə olduğu kimi təhsil sahəsinə də böyük islahatlar gedir. Bu islahatlərə həyata keçirilməsində Qərb Kaspi Universiteti də böyük əhəmiyyətli bir tədbir bu gün həyata keçirir. Bu forum və digər təlimlər, treninqlər, müəllimlərin peşəkar inkişafında böyük əhəmiyyəti var və bu sahədə də Qərbi Kaspi Universiteti öz töhfəsini verməkdədir. Həm də bu tədbirin digər bir əhəmiyyəti də ondan ibarətdir ki, orta məktəblərlə ali məktəblər arasında bir əlaqənin möhkəmlənməsinə bir stimul verir, yəni bir imkan şərait yaradır ki, müəllimlər universitetlər haqqında bir məlumat toplasın və öz şagirdlərinə bu universitetlər haqqında məlumat versin. Bu cür tədbirlərin Azərbaycan təhsilinin inkişafına, gələcəkdə gənc nəslimizin yüksək səviyyəli, peşəkar bir ixtisaslı kadr kimi yetişməsində böyük əhəmiyyəti var.